çıxarım da. Hal-hazırda gördüyünüz kimi koronavirusu dünyalı cəngini alan bir vaxtda Azərbaycan alimlərinin növbəti bir ixtira. Biz hal-hazırda onun laboratoriyasının qarşısındayıq və içəri girib bu ixtiranın nə olduğunu sizlərə göstərəcəyik. Buyurun. Havayı bulmasan qorxma, gəlmişsiniz. Tut bunu möhkəmlər. Buyurun, hoş gəlmişsiniz. Hal-hazırda Baldır TV-ni bütün dünya izləyir. Biz birazdan bu kəşfi hamımız görəcəyik. Buyurun. Mənim koronavirusdan bağlı böyük ixtiram bütün dünyanı lərzəyə salacaq. Ümumiyyətlə mənim yerə kimi bir çox ixtiralar, bir çox laboratoriyalar üçün mən yenə də tapdım. Baxın. Adaptörümü tapdım və mən öz əsas ixtiramımı göstərmək istəyirəm. Görürsüz? Bəli. Vaksin qutusu. Vaksin qutusu? Mən bunu tapmışam. Bəli, vaksin tapsalar bunun içinə qoya bilərik. Sən Allah yığışdır nə bula. Yığışdır sən Allah, qapalım. Hələ biz bunun qapağını da tapacağıq. Nə qapağı? Yer yetdi kimi çıxar, söndürək şi kameranı.